Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzil təqdimatına gəlmişik. Xırdalanda, Prospekt yolunun tam kənarında bir kvadratı cəmi 1140 manata. Padmaya qiymətindən də aşağı qiymətə təklif olunur bu mənzilimiz. Şirkətdə bir kvadrat mənzilin qiyməti 1300 manatdır. Bu isə təmirlidir və əşyalıdır. Cəmi 1140 manata Kupçalı 10 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Təqdimata başladıq mənzilin qonaq otağından geniş ölçüdə. Qonaq otağımız 35 kvadrata yaxın sahəsi var qonaq otağımızın. Qonaq otağından da eyvana çıxışı var. Binanın işlək sürətli lifti, yeraltı qarajı, ehtiyat su anbarı mövcuddur. Bütün kommunallar isə fasiləsizdir. Giriş qapımızda giriş qapı, seyf qapıdan əvəz alınıb. Girişdə sağda belə geniş dolabımız, sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Sanuzelimiz. Hamam otağı. Çox geniş bir mənzil dəyərli izləyicilərimiz. Burada yerləşir mənzilimizin mətbəx hissəsi. Soyuducudur, paltar yandı, duxovkasıdır, mənzildə qalacaq. Hər bir əşya gözlə görünən əşya mənzildə qalacaq. Qanuni üç otaqlıdır, ümumi sahəsi 122 kvadrat metrdir. Burada yerləşir birinci yataq otağımız. Burada isə ikinci yataq otağımız. Hər yataq otaqlarından da eyvana çıxışı var. Qeyd elədim ki, 10 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Sənədi kupçadır, ipotekaya yaramır, nəqd formada satılır. Geniş ölçüdə eyvanımız, istilik sistemi, kombidə bütün marşrut sistemləri binanın qarşısından keçir. Gördüyünüz kimi 135 nömrəli marşrut, 199 nömrəli marşrut, 523, 517 nömrəli marşrutlar mənzilin binanın qarşısından keçir. Həm bu yataq otağından da, həm o bir yataq otağından da eyvana çıxışı var. Bir daha gedin mənzilin müsahəsi 122 kvadrat metrdir. Sənəd kupçadır. Start qiymət 139 min manatdır. Real müştəriyə mənzilə baxıldıqdan sonra endirim nəzərdə tutulub. Bu mənzilin alternativi yoxdur dəyərli izləyicilərimiz. Padmaya qiymətindən də ucuzdur. Kimə maraq olsa bu mənzil aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bu günlük bu qədər. Sağ olun.